Salam iz tamaşaçılar, borclarınızı, xərclərinizi, problemlərinizi azaldın, televizorun səsini isə artırın, çünki Comedy News başladı. <Sessizlik> Azərbaycanlı rejissorun filmi Oskar-da təqdim olundu. Salam, özünüzü təqdim eləyin zəhmət olmasa. Ah, e, Fikrat Rəhimov. Fikrsiz, eşitdiyimizə görə bu yaxınlarda sizin filminizin Oscarda təqdimatı olub. Bəli. Ha, bihə yəni, nə oldu? Ah, filmin təqdimatı öz təşəbbüsümlə təqdimatı alındı. Hansı bir nailiyyət əldə edə bildi filminiz? Nailiyyət deyəndə ki, ah, əsas ə, yaxşı tərəf oldu ki, babat pul yığdım, yəni. Necə yəni? Ah, biz deməli getdim Oscar şadlıq sarayı ilə danışdım, ah. Orda sağ olsunlar mənə yer verdilər. Həm də bir ilkə imza atdıq. Deməli, cəmiyyət yeyə filmə baxırdı. Bəs filmə rəylər necə oldu? Yaxşı idi. Xalamçı çox bəyəndilər. Hətta filmin bir hissəsində ağladılar. Dağımcı da bir cana yanaşmadılar. 200 manat pul atdılar, sağ olsunlar. Biraz əmim narazı getdi. Niyə? Bilmirəm, orada biraz yəqin ki, bizdə Uşaqlar, e, deməli, gəlmişdi qonaqlar. Orda bir az içib e, dava saldılar. Ona görə ola bilər. Olsun o. E, Aydın, the best. Növbət filmlərinizdə nə kimi yeniliklər planlaşdırırsınız? Ah, e, növbət filmdə fikirləşmirəm ki, araq olmayacaq. Aydın, çox sağ ol. Təşəkkürlər. Nətifə danışdı, heç kim gülmədi. Salam. Salam. E, necə oldu hadisə? Bir ətraflı məlumat verə bilərsiniz amma? Ağadaş, bestərində? aldım Lətifə deyir. Dost tanış əsrlə də mən beçirib. Lətifə danış, Lətifə danış. Uşaqlıqdan mən bu tramona böyümüşəm. Danışıram da gülmürlər. Da yur ismim də etirmişəm yə mən. Tapana da pul mükafatı verirəm. Eee <laughs> gülməli deyildi. Da nenim oğlanım budur. Bu adam verilən suallara düşünmədən cavab verir. Gəlin baxaq. Salam qardaş, o düzdür ki, siz verilən bütün suallara düşünmədən cavab verirsiniz? Salam, bəli, bütün verilən suallara düşünmədən cavab verirəm yoxlamaq olar? Olar əlbəttə. 32 dəfə 24. Acıqanad. Başa düşmədim. Qardaş, düşünmədən cavab verdim də, başqa sual da ver. O, yer kürəsinin diametri nə qədərdir? Tələyüzbəyov. Bu düz olmadı axı. Qardaş, mən bütün bu suallara düz cavab verərəm deyə bir iddiam yoxdur. Mən bütün suallara düşünmədən cavab verərəm deyə bir iddiam var. Bir sual da ver, indi biraz düşünüb cavab verəcəm. Everestin hündürlüyü nə qədərdir? İ, e, e, Taklavos. Qardaş, bu da düz olmadı axı. Qardaşım da bir dənə sual versən canım, gözlə, biraz da düşünüm, cavab verim. Yox, çox sağ ol. Sənə an verəməyəm, ola bir dənə sual. Xəbər komandamız bazar araşdırması edib. Avokadonun qiymətinin kəskin artımı əhalini narazı salıb. Gəlin baxaq. Salam əziz tamaşaçılar. Bu gün biz bazardayıq və bazarda e, nəbzi paytaq sakinləri ilə birlikdə ölçəcəyik. Gəlin yaxınlaşaq paytaq sakinlərinə. E, salam, zəhmət olmasa özünüzü təqdim edin. Mən paytaxt sakiniyəm, 56-75 yaşım var. Başa düşdüm. Iı, hansı qiymətlər sizi bazardan narazı salıb? Ha, qardaş, hansı qiymət narazı sala bilər? Mən, mən açıq deyim, son zamanlarda avokadon qiyməti məni narazı edir. Mən avokadon qiymətini görəndən özümü yerə tapanmıram. Mən neçə vaxtdır ki, artıq çövrələrimdə danışanda, yəni artıq mən qara ekrana bilmirəm. Artıq qara ekrana o təhabat bilmirəm yoxdur nədir başa düşmürəm qiymət çox artıb yəni başa düşürəm qırmızı yıxıram mən birmizi qırayı yemişəm 60-də dənələr çoxu deyirəm başa düşürəm siz başa düşürəm başa düşürəm başa düşənsən sən məni necə başa düşə bilərsən e, mən sənə deyirəm ki qara yıxa bilmirəm o gün mən nävəm deyir ki mən səma manqos istəyirəm mən başa sala bilmədim ki ay bala səma manqosunu almağa cəmi 450 manatım çatmadı başa düşürsən Aslındamdan götüb bütün qırıldı. Üstün başa düşdüm. Sıxı hal edirəm. Kövrəlməyin. Vüsal, bəli, bazarın nəbzi bu qədər idi. İndi səndəyik. Doğma atasını məhkəməyə verdi. Məhkəmə isə onu geri göndərdi. Zəhmət olmasa danışardız ətraflı necə baş verdi adəsə? Heç, bütöndən ağzına suxursan. Deməli, qardaşım biri gəldi. Dədəyə də məhkəmə vermək istəyirəm. Və biz ödək verməsindən götürdün o. Bu səkop oğlu gət dədəsini də atdı məhkəmənin qabağına çıxdı, getdi. Hə, ayından da bizə bir, pəsl siz nə etdiniz? Əhöcünə e, biz nə qoracuq? Cəm adında dəhsin özümüzdə götürəsiz ölü ya. Tapdıq onu apardıq verdikdə dəsin özünü. Aydan, çox sağ ol, təşəkkür. Meşhur fotoqraf itinin zülmünü çəkdi. Gəlin izləyək. Salam, necə oldu ki, siz itinin zülmünü çəkdiniz? Bro, mən fotoqrafam, street photography dəy, yəni bilmən bilirsən məlumat var ya yox. Kənar ki, kreativ şəkillər çəkirib onu qald. Getmişəm Çürdəmirə, bro. prosta yani diyə bilmirəm də o nədir də yani, itinc zülmünü çəkmişəm də bro. A fotonuza yəqin ki bu adı verdiniz siz. Nə adı? E zülmü fotosu. Ay yox okay, he bro, yani çürdəmirdə isti də ponika qaymən yani, yəni hemen... izah eləyim. Buxar çıxırdı da insandan da başa düşürsən yəni məni bro. yani... mən uşaqlar koydular kaldı keçi biraz bəlkiyim də. Yəni itin zülmünü çəkmişəm prosta. Başa düştüm itin zülmü yəni. Başa düştüm Başa düşdüm sizi eee Ə bro, sən yani stilin çox cool free idi da. Hə? Yəni onlar mən sənin şəkil foto çəkim olar. Eee olmaz, çox sağ olun. T e, yox, e, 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 sağ olun, sağ olun. Estamışlar studiyamızın qonağı var. Studiyamızın qonağı astroloq, göy elmləri namizədidir. Göy kitabını necə hazırlayaq kitabının müellifi Şaban Əzimovdur. Şaban bəy, xoş gəltdik sizə. Xoş gördük, müsahib. E, Təşəkkür edirəm. E, belə bir sualla ünvanlayım sizə ki, e, bu ay bürcülər nə etməlidirlər və hansı bürcülər, yəni daha da ehtiyatlı olmalıdır və ya da onların özünə nə göstərəcək onların həyatında bu göydə baş verən proseslər? Çox gözəl danışdınız Göydən. E, mən onu demək istəyirdim ki, od ünsürlü bürcləri bu ay çox diqqətli olmalydılar. Xüsusən onlar diqqətli olsunlar. Siz buradan o e, tapşırırın ki, onlar diqqətli olsun. E, od ünsürlü e, bürcləri diqqətli olun. E, Astroloq Şaban bəyində dediyi sözlərdə bunlardır. E, bəs digərləri, yəni digərləri nə etsinlər? Yaxşı, od ünsürlüyə başa düşdüyüm. Torpaq ünsürüdə diqqətli olsun, su ünsürüdə diqqətli olsun. O biri qalan bürclərin hamısı diqqətli olsun. Ümumi bir diqqət xəstəsinə gəlsinlər. Yəni baş buna səbəb nədir? Yəni Bu planetlərimizlə, bu planetimizlə bağlıdır yoxsa ümumiyyətlə ulduzlarla bağlıdır yoxsa digər qalaktikalarla? Yəni nədir? Yox, bu ümumiyyətlə birsaadır mən mənim öz həyatımda bağlı olan prosesləridir bu, təcrübədən qaynaqlanır bu sözlər. Hı -hı. Bə bayaq belə bura gələndə biraz diqqətsizlik elədim. Götürdüm telefonu maşından gələndə danışanda gördüm ki, bir orada qırmızı işıq yanırmış, mən onu gözümdən itirmişəm. Hələ belə də girdim restoran var idi, o şüşəli restoran, çox qəşəng belə yer idi, ora girdim, dağıtdım pişinə qoydum. Ə belə başa düşürük ki, yəni ə, diqqətli olmaq lazımdır. Ən azından bu gündə bunu öyrəndik. Və beləliklə Komediusun sonuna çatdıq. Mən danışıb bitirəndən sonra televizorun səsini ala bilərsiniz. Çünki Komedius işləyir.